bir nəfər sənət dostuna yığ. Sənət dostuna danışırsın. Bəli, haradan? Bəs kimlə danışırsın? Hə, yox. Sənət dostlarımdan, ümumiyyətlə, mən sıx əlaqəm olduğum bir dənə Bahar xanım vətif qızım. Yığ Bahar xanımı denən ki, Rusiyada toy var, pulunu da almışam, mənim əvəzindən sən git. Ama bir şey söyleyeceğim, ama çok ağır bir şey yani. Normal borç istese daha iyi çünkü. Ha, değil. Pulunu almışam. Pulunu alıp xərcləmişəm. Mənim əvəzimdən toya sən gedəcəksən. Bax yazıb eləmə ha. Bu görüntülü yığma, görüntülü. Görüntülü yığma WhatsApp-da. Görə indi dostusun yığıq da. Dosta zəng. Dosta zəng. Çox çətin məsələdir. Deyirsən ki, mənim işim çıxdı Moskvada, toyun pulunu almışam, amma xərcləmişəm. 23-cü il tarixi deyirəm. Bəli, bəli. Öbür mü? Amma xərcləmişəm. Necə deyim? Amma deyən xərcləmişəm. Biləcək də efir. Efir, xeyr, xeyr. Sən elə danış ki, efir kimi olmasın. Bax, ciddi deyirsən. Bilməsin. Onda da bir vərdiş var ki, mutlu yığır avratını. Bahar, necəsən? Görüntü yığırdım, bəzənirəm. Yox, görüntülü alınmır, şeydir, maşındayım, qulaq az. Bir də toy var da Moskvada. Prosto mən bir karantindən qabaq tacı elə bir ki, o toyu götürmüşəm. Sadəcə pulunu alıb yemişəm də, daha doğrusu yemişəm. O toya sən gedə bilərsən mi, mənim əvəzimdən? Sən üçün dünyanın başına gedərəm, problem yoxdur. Aha. Mən belə vəziyyətlə tez gedə bilərəm, tez var. Əməliyyata görə deyirsən. Yoxsa, buranı gedərəm, nə var ki mən? Yürəyim, prosto pulu almışam, yəni yarı pulunu daha doğrusu almışam da. Nə pulu var ki? Hə? Ona nə pulu var? Yəni, gedə bilərsən, yaxşı olsan. Ağırın zadın olmasa gedə bilərsən. Hə? Ağırın olmasa gedə bilərsən. Hə, 100%. 100%. Can, bizim toyumuzdur. Gələ bilərsiniz. Xoş gələn. Xoş gələn, hanım. Yaxşıyam, canım mənim. İrviyədən biz xayiş etdik, amma sən əsil dostsan, bravo. Həqiqətən, çox gözəl. Əhsən sənə, səni çox sevirik, öpürük.